Zaqatalada itkin düşen Hindistanlı turistin atasının başına iş gəlib. APA televiziyası Lentaza istinadən xəbər verir ki, ötən gün oğlunun axtarışlarına qoşulan Purna Chandra Rao Kandaveti dağdan enərkən leysana düşüb. Nəticədə çaya yıxılan Chandra Rao Kandavetinin ayaqqabılarını sel aparıb. Axtarış qrupunun üzvləri çətinliklə də olsa onu sağ salamat qaldığı otelə çatdırıblar. Onu da qeyd edək ki, ötən gün aparılan axtarışlar da heç bir nəticə verməyib. Xatırladaq ki, ötən gün axşam saatlarında Zaqatalada qeyri-sabit hava şəraiti hökm sürüb. Qasırğa və güclü küləklə müşahidə olunan leysan yağıb. Qeyd edək ki, Hindistan vətəndaşı 29 yaşlı Kondaveti Manikaxtı mayın 12-sində Zaqatala rayonunda otellərdən birindən dağa getmək adı ilə çıxıb və geri qayıtmayıb. O, yoxa çıxandan dərhal sonra atası və qardaşı Zaqatalaya gəliblər. Ailəsi onu tapan şəxsə böyük məbləğdə pul mükafatı vəd edib.